Salam, hər birinizi xoş gördük. Bu dərsimizdə sizinlə kassa sisteminin işləmə mexanizmini izah edəcəyik. Növbəti dərsimizdə isə kassa sisteminin necə qurulduğunu, yəni Excel-də necə qurulduğunu göstərəcəyik. Kassanı gördüyün kimi kassa, hesabat və kriteriyalar işlərindən ibarətdir. Birinci kassa hissəsində əməliyyatları daxil edirik. Hesabat hissəsində hesabatımızı alırıq. Kriteriyalar hissəsində isə tanıtım edirik. Və bunun nədən ibarət olduğunu daxil etdikdən sonra, ilk məlumatları daxil etdikdən sonra sizə göstərəcək. Və hər dəfə də sizdə kassa qalığını, bizə kassa qalığını göstərəcək, nə qədər məbləğdə kassa qalığı qalıb və tarixi edək ki, ən son tarix göstərəcəkdir. Yəni, ən son tarixdə kassamızdan qədər pul qalığını göstərəcəkdir sizə. Deyək ki, 01.10 və 2016-cı tarixində kassamıza mədaxil olmuşdur, yəni pul mədaxil olmuşdur və bu pul mədaxili mal satışının olmuşdur. Müştərinin burada adın, müştəri və təchizatı kimi göstərmişdir. Müştərinin adını deyək ki, Asiman olmuşdur və müştərinin adını daxil etmək məcbur deyildir, daxil etmək edə bilərsiniz. Açıqlama hissəsində qeyd edə bilərsiniz, yenə etmə bilərsiniz. Deyək ki, misal üçün 10 ədəd televizor. Televizor alışı olmuşdur və bu 10 ədəd televizor alışından, yəni müştərinin bu 10 ədəd televizor alışından bizə nə qədər alışı var? Bildiyi satışı deyək buna daha doğrusu, satışından. Toplam olaraq deyək ki, 3000 manat dəyərində kassamıza pul daxil olmuşdur. Və həmin günü, eyni gündə deyək ki, kassamızda pul məxarici olmuşdur. Pul məxarici nə üçün olmuşdur? Mal alışı da ola bilər, kommunal da ola bilər, təmizlik, icarə haqqı, kredit ödənişi və s. ola bilər. Və deyək ki, bunlar təmizlik üçün məxarici olmuşdur. Təmizlikçi üçün burada qeyd aparmaq olunur bilər. Yəni, açıqlama olaraq nə üçün yeni etirdiyini bildirə bilərsiniz. Misal üçün deyək ki, ofisin təmizlik işlər. Və burada məxarici olaraq, deyək ki, 50 manat dəyərində xərciniz olmuşdur. Bunu deyək ki, səhvən gəldik, 50 manatı mədaxilə işlədikdə bu şəkildə qeyd edəcəksiniz əgər. Yəni, pul hərəkət tipini məxarici seçib mədaxilə məbləq daxil edirsək, pul hərəkət tipi məxarici olduqda mədaxilə olsun, məbləq yazmaq olmaz. Deyiləm, sizə bir xəbərdarlıq gələcəkdir və bu xəbərdarlıq həm də stop deyiləm bir şeyin işarədir. Yəni, bu xəta deyiləm bir işarədir. Yəni, bunu qeyd etmək olmaz. Yəni, yazmaq olmaz bu usta. Ona görə də 50 manatı məxarici olan, düzgün olan hissəyə qeyd edirik. Və görürük ki, 3000 manat mədaxil olmuşdur, həmin gün 50 manat məxarici olmuşdur. Hər əməliyyat sonunda isə kassa qalığını bildirir və bildirilmiş ki, ən son tarixi olan kassa qalığı səhifənin başlanğıcında göstərəcəkdir. Və gəlin, biraz daha artıraq bu göstəriciləri. Deyək ki, 02.10.2016 tarixində yenə də pul məxarici olmuşdur. Və bu zaman biz nə ödəmişik? Deyək ki, icarə haqqı ödəmişik. Burada təchizatçı olaraq hansısa bir müştəri və təchizatçı heç bir şey yazmaq ehtiyacı yoxdur. Deyək ki, icarə haqqı açıqlama hissəsində tarix aralığını yaza bilərik. İkisi 10-cu ayda ödəmişik isə, deyək ki, əvvəlcədən ödəniş edirik. 01.10.2016 və 01.11.2016 tarif aralığına üçün bildiririk ki, hansı ay üçün icarə haqqını ödəyirik. Bu nə üçün lazımdır? Gələcəkdə bizim xərcə baxarkən, icarə haqqına baxarkən hansı tarif üçün pul ödəyədiyimizi bilmək üçün lazım ola bilər. Deyək ki, 1000 manat dəyərində pul ödəmişik icarə haqqı olaraq və misal üçün digər göstəricimizi elə bilərik. 03.10.2016 tarixində kassamızdan, gördüyünüz kimi sarı işarə görür, nə üçündür? Bu, hər ikisini daxil etməyimizi bildirir ki, yəni boş olan bir birini yerini yetirməyə. Çünki burada tarif, pul hərəkət tipi və kriteriyan mütləqdə olmaq lazımdır. Müştəri təchizatçı və açıqlama deyilən hissəyə isə boş saxlaya bilərsən, istəkdən usul olaraq doldurula bilər. Və sözsüz ki, hər bir
bu üç göstəricini tarix, pul hərəkəti və kriteriyanı seçdikdə mütləq şəkildə ya mədaxil olmalı və məxaricə pul hərəkətində olan məbləği bildirməliyik. Mədaxil gördük ki, mədaxil seçdikdə yəni yaşıl işarə ilə göstərir. Yəni bu demək ki, pul daxil olur. Məxaric olduqda isə qırmızı rənglə göstərir. Bu nə üçündür? Gələcək sətirlər artdıqca daha asan şəkildə rəngdən olaraq məxaric və mədaxil olduğunu seçə bilərsiniz. Və deyək ki, məxaric mədaxil olmuşdur. Mədaxil demək, məxaric deyə seçirik. Pul məxarici olmuşdur. Pul məxarici nə üçün olmuşdur? Biz mal alış etmişik. Yəni, hansı bir təchizatçıdan, misal üçün, deyək ki, Fərman adında bir təchizatçıdır. Ondan mal alış etmişik. Misal üçün, deyək ki, 5 ədəd telefon alışı olmuşdur. 5 ədəd telefon alışı üçün deyək ki, biz nə qədər məxaric eləşmişik? Misal üçün deyək ki, 100 manat sadə bir şəkildə. Gördüyünüz kimi 100 manat alış etdikdə, yəni 100 manatlıq bir mal alış etdikdə pul kasamızdan məxaric olur və pul məxaric olduqda 1950 idisə gəl göstərici bundan əvvəlki əməliyyata kimi 100 manat yazdıqda isə kasamızda qalan məbləğimiz 1850 manat olur və həmçinin bu 100 manatı qeyd etdikdə indi görəcəyiz ki, kasa qalığımız 1850 manat olur. Və bu tarixlə, hansı tarix də yenilənir bizdə 3-10-cu, 2010-cu, 6-cı il tarixini göstərir. Bu şəkildə göstəricilərimizi artıra bilərik. Gəlin biz hesabat hissəsində keçək, hesabat hissəsində nələr göstərilir. Və gəlin biz oktyabr ayıda, bir də noyabr ayıda qeyd edək ki, hesabatlarımızda məlumatları rahat, asan şəkildə başa düşək. Və bu da deyək ki, mədaxil olmuşdur. Nədən mədaxil olmuşdur? Mal satışından olmuşdur. Açıqlamaya falan ehtiyac deyək ki, açıqlama olaraq, məsələn, deyək ki, 5 ədə paltar yan satışı olmuşdur. 5 ədəd paltar yan satışından deyək ki, 3000 manat dəyərində gördüyünüz kimi səhv yazdım, yəni bu sizə də baş verə bilər, lakin səhv yazan zaman məlumatı daxil etmək olmuş. Yəni bu nə qədər biz retray etsə, gördüyünüz kimi yanlış olacaqdır. 5 ədəd paltar yan maşından deyək ki, ümumi olaraq kasamıza 2000 manat dəyərində pul da mədaxil olmuşdur. Hesabat hissəsi bura doldurduqdan sonra avtomatik olaraq yenilənir, həmişə refresh olur və hesabat hissəmiz nədən ibarətdir? Hansı ayda, hansı dağda, hansı kriteriya, mal uyğun olaraq kriteriyalar dedikdə isə deməli nə olur bizdə mal satışı, təmizlik, icarə haqqı və digər kriteriyalar hissəsində bunu izah edəcəm və deyək ki, hansı kriteriya və açıqlama hissəsi daxil olmaqla pul mədaxili, pul məxarici nə qədər olmuşdur, hansı ay üzrə və toplam olaraq mədaxili, məxarici göstərir. Burada biz oktyabr ayında olan hansı günlərdə, hansı kriteriya üzrə, açıqlama üzrə bilmək istəyirsə gərək pul hərəkətimizi və oktyabr ayının qarşısında olan plus sürəsində tıkladıqda minus olaraq yazılır və tarixlər açılır və tarix isə kliklədikdə 1-10-cu ayda olan gördüyünüz kimi mal satış olmuşdur, hansı kriteriya üzrə təmizlik olmuşdur. Deməli, açıqlamalarına da buradan baxa bilərsiniz. Özünüzdə qeyd edək ki, aydın olması üçün. Deyək ki, biz bunu görmək istəmirik. Yenidə oktyabr ayına minus işarəsini vurduqda isə, yəni bu deməkdir ki, bu məlumatları gizləmək üçündür. Minus vurur və plus vurduqda isə noyabr ayında bir hərəkət olub, mal satışı olmuşdur, 5 ədəd paltaryan satışı olmuşdur. Bu şəkildə bütün məlumatları izləyə bilərsiniz və bir bizdə bir məsələ qalıb, kriteriyalar məsələsi. Kriteriyalar məsələsində isə nədən ibarətdir? Deyək ki, bir 02-11-2016 tarixində pul məxarici olmuşdur. Pul məxarici olmuşdur. Deyək ki, burada mal alışı var, kommunal var, təmliti, icarə haqqı, kredit. Bunların heç birinə uyğun olmayan bir göstərici vardır. Deyək ki, onun adında bir digər demək istəyirik. Lakin bunları seçmək istəmirik. Gəlirik, bu kriteriyamızı artırırıq, əlavə edirik. Kriteriyamıza, deməli, bu nə olacaqdır? Pul nə olur bizdən? Məxarici olur.
kategori adını dəyişirik biz burada. Yanlış olmuşdu. Kriteriya. Söz ki, bu həmişə eləmir. Burada yanlış olduğuna görə adı siz yanlışa yol verilməsi üçün adını dəyişdim, düzgün ad qoydum. Məxaric olmuşdur və deyək ki, digər. Digər xərclər adında qeyd edirik. Və kasamıza daxil olmuşdur. Kasamıza geri qayıtdı və gördüyünüz kimi digər xərclər kriteriyası mövcud olduğunu görəcək. Digər xərcləri kəsərək məbləğimizi daxil edə bilərik. Məxaricdir sözsüz ki, bu 200 manat olmuşdur. Bu şəkildə hesabatımıza qayıtdıqda isə 5000 mədaxil olmuşdur, 1250 manat isə məxaric olmuşdur. Bu şəkildə görə bilərik, kasamızda isə qalıq nə qədərdir? 3750 manat olduğunu görəcəkdir. Və tarix ən sonunda tarixə olan sözsüz ki, tarixi göstərəcəkdir bizə 02-11-2016-cı tarixi. Biz burada deyək ki, 12-ci ay 03-12-2016 eləcək, tariximizə sözsüz ki, ən son tarixi demişdik götürür, qəbul edir. Ən son tarixdə hansı tarixdirsə, həmin tarix olan kassa qalığını bildirəcəkdir. Sözsüz ki, bu şəkildə olmaz, çünki 03-12-dən sonra 01-11-in qeyd edilməlidir, düzgün deyil. Yəni, ardıcıl şəkildə olmalıdır alış-satış əməliyyatları. Daha doğrusu, kassamıza pul daxil və pul xaric əməliyyatları bu şəkildə. Bugün izah edəcəyimiz bu qədərdir. Sağ olun.